Her vaxtınız xeyirli, gələcəyiniz və ahirətiniz nurlu olsun mənim dəyərli xalqım. Bugün sizlərə mən Ulu Borçalımın Bolnis rayonunun Saraçlı elinin vətənpərvər oğlu Yaşar bəy Kamaloğlunun Şəhid anası adlı şiirini sizlərlə paylaşıram mənim əzizlərim. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz. Yaşar bəy yazır ki, o bir anadır şəhid anası. Millətim təzimlə daim anası. Ananın yarası dərindir bilin. Dərdinə elliklə hamı yanası. O oğul vermiş mənfur düşmənə. Lazımsa canını bir verər yenə. Tək vətən sağ olsun, torpaq var olsun, qeyrətlə kəfəni geyər əyninə. Gülüstan bağının cənnət qapısı, şəhidlik əsərinin o yaradıcısı, parıllayan ulduzdu, yanan günəşdi, analar anası, şəhid anası, analar anası, şəhid anası. Allah şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. Sağ olun dostlar.